komiya çürüm, skoru gelir aparır, ayrıldılar 5-6 gün, gene kaydıp gelirim. Nizami Abbasqulyev 20 ildir Bakının Böyükşor qəsəbəsində yüksək gərginlikli elektrik xətlərinin altında yaşayır. Bu ərazidə 100-dən artıq ev beləcə elektrik xəttinin mühafizə zonasında tikilib. Şəkərli diabet xəstəsi olan Nizami Abbasqulyev deyir ki, elektromaqnit şualanması səhhətinə pis təsir eləyir. Mənim üçün olduqca ağırdır. Olduqca, əgər gündə 2 dəfə iynə vurmalıyamsa, insulin qəbul etməliyamsa, eləyirəm 4 dəfə, 5 dəfə. Hamısı da onun, yani belə deyək ki, işləri. Tez-tez şəkərimi qaldırır, sümük ağrılarım olur. Yani canımda narahatçılıq çoxdur. Yaş paltar sərəndə, gizildədir. Məsəl üçün, yaş əllə bir dama çıxaq, bir turbiya əl vuraq, gizildədir. Nizami Abbasqulyevin deməsinə görə, zaman-zaman rəsmi qurumların nümayəndəlikləri gəlib, onlara buradan köçürüləcəkləri ilə bağlı vədlər verir. Amma deyilənlər ilə vəd olaraq da qalır. Deyiblər ki, evlər sökülməlidir, amma bu hələ 10 ildir deyilir. Yəni evdir. Gəlib söksələr, bilərəm ki, hə, bir kompensasiya veriləcək, nə olacaq, o ilə neysə özümə bir şərait qura bilərəm. Amma belə malicələrimi heç eləyə bilmirəm. 3 aydan bir isə mən 3 ildən bir eləyirəm. Yəni eləyə bilmirəm. Yəni, elə bilirəm ki, mən sorsa salamam. Nəbağayev doğulandan Böyükşor qəsəbəsinin Xəlrizaoğlu Türk küçəsində yaşayır. Deyir, elektrik xətlərində qəza baş verəndə ərazidə olan evlərə ciddi ziyan dəyir. Həm şua cəhətdən ziyandır insanlara, həm də ki, dəfələrlə partlayış olub da, yəni partlayanda da az fəsadlar vermir. Həm düşür, ən azından evin damları darmadağın olub. Cəryanı yüksək cəryandır, təhlükəsi çoxdur, bunlar orqanma ziyanı çoxdur. Müstəqil memar Profesor Cahid Həsənovun fikrincə, belə ərazilərdə memarlıq və şəhər salma qaydaları 3 istiqamət üzrə pozulub. Bir qrup sakin, heç bir dövlət qurumundan, bələdiyyədən torpaq almadan, hətta gərginlik altında kommunal xətlərin toxunulmazlığı, qırmızı xətlərini gözləmədən, yəni qeyri-qanuni tikinti aparıblar və sonradan onu rəsmiləşdirirlər. İkinci bir tərəfdən, deyək ki, müəyyən bir qurumlar, əsasən bələdiyyələr tərəfindən bu zolağa təhlükə olan yerlərdə qeyri-yaşayış sahələri üçün və yaxud əkin sahələri üçün torpaq sahələrinin verilməsi. Üçüncü baxımdan da qurumlar arasında əvvəldən gələk razılaşdırılma ola. Toxulmaz xətlər zolaqları tam şəkildə təyin oluna. Həkim cərrah tibb elmləri doktoru Adil Qeybulla yüksək gərginlikli hava elektrik verilişi xətlərindən yaranan elektromaqnit sahəsinin canlı orqanizmə mənfi təsir etdiyini bildirir. Onun deməsinə görə həmin ərazilərdə olan canlı orqanizmin elektromaqnit sahəsi ilə təmas müddətindən asılı olaraq müxtəlif fəsadlar ortaya çıxa bilər. Yüksək gərginlikli elektrik xətlərinin altında yaranan elektromaqnit sahəsi xüsusilə də hüceyrələrin, biokimyəvi proseslərin ritmini pozur. Ritmini pozur və insanlarda nevrozlar, depressiyalar, müxtəlif funksional sinir xəstəlikləri, maddələr mübadiləsinin pozulması və s. ola bilər. Adil Qeybul onu da əlavə eləyir ki, yüksək gərginlikli elektrik xətləri bir sıra xəstəliklərin daha da şiddətlənməsinə gətirib çıxarır. O cümlədən şəkərli diabet xəstələrində şəkərin miqdarını qaldırmaqla xəstəliyi idarə olunmaz formaya sala bilər. Yəni, bu endokrin pozuntular da bədəndə yaratdığına görə, ona görə də hesab edirəm ki, bütün xəstələr, qan təzyiqi olanlar, əsəb sistemində problemləri olanlar, müxtəlif funksional xəstəlikləri olanlar xüsusilə diqqətli olmalıdırlar. Nazirlər Kabinetinin təsdiqlədiyi qaydalara görə hava xətlərinin mühafizə zonaları olmalıdır. 35 kilovoltluq hava xətləri üçün bu zona kənar məftillərdən hər iki tərəfə 15 metr, 110 kilovoltluq hava xətləri üçün 20 metr, 220 kilovoltluq hava xətləri üçün 25 metr, 330 kilovoltluq və 500 kilovoltluq hava xətləri üçün 30 metr qəbul olunub. Azərenerji ASİC-in İctimaiyyətlə Əlaqələr və Mətbuat Xidmətinin rəhbəri Teymur Abdullayev Azadlıq Radiosunun açıqlamasında bildirib ki, Azərenerji ASİC-yə məxsus elektrik xətlərinin mühafizə zonalarında ən çox məskunlaşma Abşeron yarımadasında və Bakı şəhərinin Sabunçu, Suraxanı, Binəqədi rayonlarındadır. Yüksək gərginlikli hava xətlərinin mühafizə zonalarının pozulması hava xətlərinin təmir və istismarında ciddi çətinliklər yaradır.
Eyni zamanda qəza hallarında zədələnmə yerinin müəyyənləşdirilməsini, qəzanın nəticələrinin aradan qaldırılmasını mümkünsüz edir. Bu da Respublikanın, o cümlədən paytaxtın enerji təhlükəsizliyini təhlükə altına qoyur. Mütəmadi olaraq Azərenerji ASC və yerli şəbəkələr tərəfindən elektrik verilişi xətlərinin mühafizə zonalarında qeyri-qanuni tikililər barədə müvafiq icra və hüquq mühafizə orqanlarına müraciətlər ünvanlanır. Tikinti aparan fiziki şəxslərə rəsmi xəbərdarlıq verilir. Tikinti işləri dayandırılır. Böyük Şor qəsəbəsində təhlükəli ərazilərdə yerləşən evlərin bir hissəsi hələ Sovet hökuməti dövründə tikilib. Zaman-zaman yerli mətbuatda yüksək gərginlikli hava xətlərinin mühafizə zonalarında yaradılmış yaşayış məntəqələrinin söküləcəyi, bu ünvanlarda yaşayan əhalinin köçürüləcəyi ilə bağlı xəbərlər yer alır. Azərenerji ASC-nin mətbuat xidmətinin rəhbəri sakinlərin köçürülməsi ilə bağlı məsələyə münasibət bildirməyib. Bizim evin üstündən də gedir, buradan da gedir cəmaatın evinin üstündən, hər yandan gedir. İki övladı, həyat yoldaşı və anası ilə birlikdə yüksək gərginlikli elektrik xətlərinin altında yaşayan Nizami Abbasquliyev isə deyir, belə şəraitdə nə yaşamaq olur, nə də buradan köçüb getməyə maddi vəziyyəti yol verir. Amma gidəm, söhbələcəm. Daha çox gedib, onu ilə də söhbələcəm.